hansı toplayan şəxsən öz adımdan ümumiyyətlərinin bildirilən vasitəsi olurlar. Ümumiyyətlərinin doğru olmadı. Olarının həm də yüz riskini ihtimal olaraq keçirilmiş. Deməli, gəncləşdirmə siyasətini ortalıq olmuşəndən bəlkə də ən zəif olunur. Yəni, 4 nəfərdən Sabahi, Kapitanımız Vahid, Alfred Sanko, Tomic, bir də Skalvatak ilə başqa bütün komandadan narazı yandı. Əsasən, bu hücum.